Doğulduğumuz günden itibaren ömrümüzün sonuna kadar yiyebileceğimiz en temel gıda maddesi süttür. Uşakken boyumuz uzansın, biraz daha büyüyor diye stekan stekan süt içerdik. Bəs faydalı məhsullardan olan sütün hem de zayıflatıcı təsiri olduğunu bilirdiniz mi? Gün ərzində yemekten evvel bir stekan süt içmek iştahı kesir ve insanın daha az yemesini təmin edir. Yeni sağılmış hələ isti olan süd içmək kim istəməz? Təbii ki, istihamının təzə, təravətli süd içmək imkanı yoxdur. Bəs mağazalarda olan rəngli qutulardakı südlər bizə zəruri olan faydalı komponentləri özündə ehtiva edirmi? Qutu südlərində yağlılıq faizi 0.1-dən 3.5%-ə qədər dəyişir. Aşağı faizli südlər əsasən körpə uşaqlar və süd şəkəri laktozaya uyuşmazlıq olan xəstələr üçündür. Tərkibində başqa qida məhsullarında olmayan vitaminlər, mineral maddələr və fermentlər mövcuddur ki, yalnız orqanizmimizin buna olan tələbatını həmin məhsullar sayəsində ödəmək mümkündür. Südün özünün ən azı 12 növü vardır. Sterilizə olunmuş, pasterilizə olunmuş, ərgin süd, yağlı, çox yağlı süd, yağsız süd, normallaşdırılmış süd, kakaolu süd, qəhvəli süd və s. və ilaxır. Pasterizasiya prosesində südlər 75 dərəcədə qaynadıldıqdan sonra 4-5 dərəcədə soyulub çənlərə vurulur. Ələməyi olmadan xüsusi aparatlar vasitəsilə hazır süd tetrapak qutulara qablaşdırılır. 7 örtükdən ibarət olan bu aseptik qabın hər bir qatı bir funksiyanı həyata keçirir və südün saxlanılmasında əvəzsiz rolu var. Belə məhsul 4-6 ay müddətinə etibarlıdır. Lakin açılmış paketi soyuducuda yalnız 3-4 gün saxlamaq olar. Mütəxəssislər deyir ki, pasterizə olunmuş südlər ev şəraitində hazırlanmış və kənd südü kimi satışa çıxarılan südlərdən qat-qat keyfiyyətlidir. Əvvəla pasterizə olunmuş südlərdə bakteriya yaranma ehtimalı yoxdur. Çünki süd xüsusi texnoloji prosesdən keçməklə insan əməyi olmadan bişirilərək qablaşdırılır. Belə südlər yüksək keyfiyyətli göstəricilərinə görə digərlərini üstələyir. Qablaşdırılmamış, heç bir sənədi olmamış südü aldıqda biz bilmirik o südün mənşəyi hardandır. O südün tərkibində hansı xəstəliklər ola bilər, xəstəlik törəcilər ola bilər. Bu baxımdan sertifikatlaşmış, yəni sənədləşmiş, aidiyyatı olan orqanlar tərəfindən müsbət qiymətləndirilmiş məhsulu almaq istehlakçı tərəfindən daha üstündür. Nəinki o biri məhsul. Mütəxəssislər küsədən plastik qutu və yaxud da şişə bankalarda satılan südün alınmasını məsləhət görmür. Çünki bəzən süd təmiz olmayan qablara sağılır ki, bu da onun tərkibinə bakteriya və virusların daxil olması ilə nəticələnə bilər. Belə məhsullar isə insan orqanizmi üçün təhlükəlidir. Son illər ölkədə həyata keçirilən sosial-iqtisadi layihələr öz müsbət bəhrəsini verib. Əsasən regionlarda fəaliyyət göstərən süd kompleksləri əhalinin bu məhsula olan tələbatını tam ödəməkdədir. Azərbaycanın kənardan süd idxalına ehtiyac qalmayıb. Bu baxımdan Kürdəmir süd kompleksində istehsal olunan süd və süd məhsulları da keyfiyyətli süd axtarışında olanlar üçün bir töhfədir. Kürdəmir süd emalı zavodunda istehsal olunan süd və süd məhsulları 100% inək südündən əldə edilir və təbiidir. Yadda saxlayın, isti havada süd loteriya almaq kimi bir şeydir. Ona görə yaxşı olar ki, süd alarkən yerli istehsalçıların məhsullarına üstünlük verəsiniz.